Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Şəki Apellyasiya Məhkəməsində Ağsuda ölümlə nəticələnən yol qəzası törətməkdə təqsirləndirilən İlkin Vəliyevin barəsindəki verilən hökmdən apellyasiya şikayəti üzrə məhkəmə iclası başlayıb, Pravda Azın əldə etdiyi məlumata görə. Hakim İmamverdi Şükürovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib, məhkəmənin növbəti iclası avqustun 2-nə təyin edilib, Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə o, 6 il müddətinə azadlıqdan məhrum edilib. Təqsirləndirilən şəxs cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkəcək qeyd 2022-ci il dekabrın 13-cü saat 21 radələrində Ağsu rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinin sürücüsü İlkin Yusifoğlu Vəliyev idarə etdiyi xidməti avtomobillə piyadanı vurub.